Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müğənni Samir Piriyev vegetarian olduğunu açıqlayıb. Axşam az xəbər verir ki, sənətçi bu haqda Xəzər Axşamı programında deyib. Türkiyədə yaşayan qonşum var. Əvvəl Londonda yaşayırdı. Hər zaman mənə xəbərlər göndərirdi. Bir gecə yuxu gördüm. Heyvanlar arasında idim. Səhər oyandım, qərar verdim. Mən hər şeydə səbəb axtaran insanam. Məndə qapalı yerdən qorxma var idi. Heyvan əti yeməyəndən sonra qorxma getdi. Kartof, lobya, tərəvəz, meyvə yeyirəm.